Rusilərə qarşı deyilən cümlə ifadəsinin arxasında iki dövlətin müharibəsi gedir. Və bu ardıcıllıq çox qəliz bir prosesdən keçir. Bunun Antony Blinkenin son səfərində Türkiyə səfər etməsi, Səudiyyə Ərəbistana səfər etməsi və özlərinə müttəfiq yığılması kimi qiymətləndirirəm. Belə deyək, Huslər qeyd etdiyimiz hücumlar, Huslərin həmin o gəmləri dayandırmasının kökündə İran dövlətinin vaxtilə dayandırılan gəmisindən gedir məsələ ki, Amerika o gəmini dayandırılmışdı neçə yüz min ton baril neftdən, bugünə qədər də həmin gəmi qaytarılmayıb. Bu mübarizə Fələstin cəhbəsində İranla gedir. Birləşmiş qoşunlardan gedir məsələ. Ukrayna Rusiya cəhbəsində Ukraynada gedir, Suriya cəhbəsində Türkiyədə gedir. Bu deməkdir ki, Amerika artıq özünə uyğun, özünə müttəfiq dövlətləri yığıb və regional təhlükəsizliyə təhdid proqramı ilə gedir. Ona görə də sizin qeyd etdiyiniz xüsusilər konkret qeyd edək, biz bunu açıq şəkildə qeyd edək ki, İrana bağlı bir dövlətdir və bunu dəstəkləyən açıq şəkildə deyək ki, Huslər ilkin raket zərbələrini qəbul edəndə hansı dövlət Birləşmiş Millətlər Təşkilatında Yəmənin bombalanmasını, dayandırılmasına görə Birləşmiş Millətlər Təşkilatını çağırdı? Rusiya. Demək, aydın olur ki, Rusiya, Türkiyə, İran bu regional regionda olduqları, mövcud olduğu arealda öz yəni hegemonluğunu mu deyək, öz hüququnu mu deyək, suverenliyi mi deyək, nə isə deyək, yəni buna necə bir ad qoyaq, özünün müdafiəsini təşkil edir. Lakin çox əfsuslar olsun ki, bugünkü dünya müharibələrində İran açıq şəkildə Amerika ilə döyüşmür, başqa bir areal seçir, oranı maliyyələşdirir. Amerika açıq şəkildə Türkiyə ilə döyüşmür, Suriyada PKK, YPG yaradır, orada bir döyüş mövqeyi qurur və s. Ukraynada. Bax, bu məsələ artıq 3-cü dünya müharibəsinə doğru gedirdi. Ayın 1-i mən qaribə 24-də açıqlama vermişdim ki, biz raketlərin indirilməsini görəcəyik. Və İslamabadın da bu prosesdə iştirak etməməsinin əsas başlı səbəbi bu müharibənin dini müharibə olaraq prinsipial mövqeyinə keçməsini bildirməkdədir. Və mən bir yax İsrail kanallarını izləyirdim və dünya mətbuatını izləyirdim. Düzdür, İsrail bizə müttəfiq bir dövlətdir, ancaq informasiya blokadasını yara bilmədi. Bugün dünyanın da İngiltərə, baxın ki, İngiltərənin hərbi dəniz donanmaları həmin o qırmızı dənizdən əməliyyat keçirdi. İngiltərədə müharibənin dayandırılmasına bağlı mitinglər keçirdi. Hətta Amerika Birləşmiş Ştatlarında bugün parlament belə çiyonlandırılan senatorlar Bidenin icazəsiz, yəni senatorlardan icazə almadan məsələni müzakirəyə çıxartmadan qırmızı dəniz əməliyyatının başlanmasını pisliyirlər. Baxın, necə bir vəziyyətdir. Buradan belə çıxır ki, prezident seçkilərinin yeni mərhələsinə qədər Biden bu məsələni kütləvi və böyük arealda müharibə etməklə bitirməyə çalışır. Dövlətlərin qurumları müharibəyə qarşıdır, amma dövlətin rəhbərləri müharibə ocaqlarını artırır. Ona görə də Huslərin Qırmızı dənizdə həmin o gəmləyə dayandırılması, Hindistanın da buna mövqeyi başqadır. Çünki İran körfəzində təkcə Amerika istifadə eləmir, Hindistan da istifadə edir, Çin də istifadə edir. Mən düşünürəm ki, biz bu yaxınlarda böyük bir əməliyyat görəcəyik Türkiyənin Suriyə istiqamətində və İranın Huslərə bağlı olan qüvvələrinin Amerika kreyserlərinə, o intiqam deyirlər, Amerika kreyserlərinə atacağı raket zərbələrini görəcəyik və bu raket zərbələrinin əksəriyyəti sualtı raketlərdən ibarət olacaq və bundan əlavə də olaraq bildirmək istəyirəm ki, 3 ay əvvəl Huslərin rəhbəri dənizlərdə gəmlərə raket zərbələri endirilməsi anonsunu vermişdi. Bu yeni bir məsələ deyil. Ona görə də Yəmən və digər ölkələr də onların görünüşü ilə, gözləri ilə baxsaq bu müharibəyə qoşulacaqlar. Və ətrafda olan ərəb ölkələrdə bu müharibəyə qoşulacaq. Müharibə çox uzun sürəcək və biz gələcəkdə birbaşa təması və toqquşmaları görəcəyik. Aydın məsələdir. Burada birbaşa toqquşmalar deyəndə biz İranı mı nəzərdə tuturuq? Bəli, İran
Qırmızı yani, dənizdə deyirsiniz ki, hazırda Birleşmiş Ştatların məqsədi məsələ proksi qüvvələr üzərindən İranla meydanda üz-üzə gəlməkdir. Bax, mən sizə açıq bir şey deyim də, mən hərbiçiyəm, həm də hərbi strategiyamı oxumuşam. Mən belə düşünürəm ki, İranla Rusiya, Amerika dərs vermək üçün yəni bircə addım atırlar. Bax, konkret deyirəm. Və bu müddət ərzində də IŞİD-in yaradılması, o yaxın şərqdəki ərəb islahatları və s. və s. üçün problemləri, Liviyada məsəl üçün Qəddafinin hakimiyyətdən endirilməsi, Səddam Hüseyin hakimiyyətdən endirilməsi, bunu İran və Rusiya üzərindən qoymayacaq. İki cəhəb açılıb bu istiqamətdə. Həm Ukraynadan Rusiya doğru açılıb, Fələstindən İrana doğru açılıb. Ona görə də bu qarşılıqlı məsələlər bitəcək. Görürsünüz, Koreyada bu müddət ərzində kütləvi nüvə silahlarının sınağına həyata keçirilir. Ona görə də mən bugün İranın dəniz qüvvələrinin yeni modernləşmiş gəmilərinə baxdım, raket sistemlərinə baxdım. Demək olar ki, İran dəniz donanması sayəsində çox irəli gedir. Amerikanın da yetərincə pilotsuz uçuş aparatları var və s. Amma Amerikanın bir ağız addım var ki, bütün cəhbələrdə addım atmağa çalışır. Amma Amerika dövlətinin, Amerikanın vətəndaşlarının buna marağı var mı? İstəyi var mı? Ümumiyyətlə, müharibə istəyirlər mi? Deməli, qələbənin iki aspekti var. Bir, şəhər döyüşlərində, şəhərdə yaşayanlar həmin o şəxslərə müqavimət göstərəcəksə, orada hansı bir texnika ilə döyüşsən döyüş, nəticə olmayacaq. Bu, biz gördük, Həmas-Fələstin-İzrail müharibəsində Qəzzanın çökməməsi ilə bunu gördük. İkinci aspekt, əgər bir dövlətin dövlət rəhbəri müharibə etmək istəyirsə, vətəndaş və dövlət qurumları buna qarşı çıxırsa, burada da uğur yoxdur. Yəni, bu məsələlərdə biz uğur görməyəcəyik. Əksinə, bundan istifadə edərək İran öz gücünü göstərəcək, təsir dairəsini artıracaq və diktə edən tərəf olacaq. Baxın, niyə görə neft tankerlərinə hücum olmur? Çünki artıq İran özü də neft istehsalatçıdır. Rusiya özü də neft istehsalatçıdır. Məsələ burada görünür. Vətəndaşlar bunun dini müharibə istiqamətinə görə, amma ölkələr bunun iqtisadi baxımdan edir. Amerikaya qarşı bir qruplaşma yaratmışdır Rusiya, Çin və s. və s. Dolların dövriyyəsinin qarşısından alınması üçün. Ona görə də bax, bu məsələlər ciddi şəkildə füsət alacaq və genişlənəcək. İndi Almaniyada göndərib, mən sizin çıxışlara baxdıqca Çanaqqala döyüşü yadıma düşdü. O, boğazda bütün ölkələrin gəmləri gəlirdi Türkiyənin üzərinə. Bax, həmin bir modelin başqa bir formasıdır. Əfsdar olsun ki, İsrail-Fələstin münaqişəsinin üstündə bu proseslər gedir. Mən istərdim, elə Amerikanın açıq döyüşdə məsələlər bitsin. Amerika artıq bütün ölkələrin daxil işlərinə qarışmaqla, yalancı demokratiya prinsiplərini ortaya qoymaqla, sülh sazişinə ikili oyun oynamaqla, Zəngəzura Azərbaycana təsir göstərməklə, məndən qabaqçı sujetdə Paşinyanın, niyə görə Paşinyan 32 kənddə qalxdı, niyə görə 4-dən qalxdı o kişiyə? Bax, bu fonlardan ona da siqnal var ki, Türkiyənin başı orada qatılır Suriyada, İranın başı orada qatılır, Rusiyanın başı burada qatılır. Sən bir az səbir elə, bunu hansı zəifləyəcək, biz gələcəyik, orada sənə kömək eləyəcək. Bütün məsələlər bir nöqtəyə bağlıdır. Bir nöqtəyə bağlıdır. Mən bunu demək istəyərdim, buyurun. Təşəkkür edirik sizə.